Müdafiə Naziri Zakir Həsənov Azərbaycan ordusunun 44 günlük müharibədə keçirdiyi Şuşa əməliyyatından danışıb. Nazir Real TV-yə eksklüziv müsahibəsində bildirib ki, Şuşa əməliyyatında bütün qoşun növlərinin yüksək peşəkarlığının şahidi oldu. Cənab Prezident Şuşa əməliyyatının təşkilində bir neçə ciddi tapşırıqlar vermişdi. Və o tapşırıqların birini mən demək istəyirəm. Cənab Prezident xüsusilə tapşırdı ki, əməliyyatın planlaşdırılması və həyata keçirilməsində nəzərə almaq lazımdır ki, Şuşa bizim mədəniyyət mərkəzimizdir. Yəni, burada bizim bir neçə çətinliyimiz var idi. Ondan ibarət idi ki, birinci biz artilleriyadan güclü istifadə edə bilməyəcəkdik. Yəni, biz öz doğma şəhərimizi vurmurduq artilleriyə. Bu da bizim təbii ki, əməliyyatı həyata keçirtməyə çətinlik yaradırdı. Xatırlayırsınızsa, həmən ərəfədə havalar da buludlu keçirdi. Ona görə də Şuşa əməliyyatı vaxtı biz pilotsuz uçuş aparatlardan da istifadə edə bilmədik və kəşfiyyatın da aparılmasında çətinlik var idi və bizim təyyarələrimizdən, helikopterlardan da istifadə eləmədik. İstehkam mühəndis qoşunları qısa bir müddətdə yol çəkdilər. Bu yol ermənilər üçün bir şok oldu. Onlar bizim əsas Şuşaya əsas hücum istiqamətimizi ayrı yerdən gözləyirdilər. Güclərini ayrı yerdə cəmləşdirmişdilər. Bizim mühəndis qoşunların qəhrəman əskərləri və zabitləri qısa bir müddətdə yol çəkdilər. Bu bir. Burada bizim qəhrəman topçulardan demək istəyirəm. Yol çəkilmişdi, ancaq hava şəraiti yaxşı deyildi. Bu palçığın içində ağır topları usta yüksək peşəkarlıq göstərib müxtəlif yerlərə çıxartmışdılar və dəqiqliklə Şuşa ətrafındakı erməni qoşunlarına zərbələrə yendirmişdilər. Kəşfiyyat birlikləri, həmlə birlikləri və təbii ki, bizim elitar qoşunlarımız, xüsusi təyinatlar Şuşada əməliyyat keçirmişdilər. Yenə də deyirəm ki, çox müraciətlər var, maraqlanırlar əməliyyatla, təşkili ilə, planlaşması ilə. Təbii ki, biz onu deyə bilmərik, o məxfi bir məlumatdır. Bununla yanaşı, mən deyim ki, həm Şuşa əməliyyatı, ümumiyyətlə, vətən müharibəsi Ali Baş Komandanın rəhbərliyi ilə torpaqların işğaldan azad olması bu Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq.